Azərbaycanın Aktao Baş Konsulluğu və şəhərdə fəaliyyət göstərən Azərbaycan Mərkəzinin təşkilatçılığı ilə Yesenov adına Xəzər Texnologiya və Mühəndislik Universitetində Azərbaycan xalqının ümumilli lideri, dahi şəxsiyyət, dünya şöhrətli siyasi xadim Heydər Əliyevin vəfatının 22-ci il dönümü ilə bağlı Heydər Əliyev və Qazaxıstan liderlik, irs və müasir əhəmiyyət mövzusunda elmi praktik konferans keçirilib. Konferansda universitetin rektoru, prorektoru, müəllimləri, tələbələri, Türkiyənin, Özbəkistanın, İranın baş konsulları, Türkmənistanın konsulu və diasporumuzun üzvləri iştirak ediblər. Konferans iştirakçıları öncə Ulu Öndərin həyat və fəaliyyətinə dair kitablarla tanış olublar. Azərbaycan Mərkəzi İctimai Fondunun rəhbəri İlkin Orucov konferansı açdıqdan sonra Baş konsul Ayxan Süleymanlının, universitetin rəhbəri Berik Axmetovun, o cümlədən konferansa Azərbaycanın canlı qoşulan Azərbaycan alimlərinin çıxışları olub. Universitetin rəhbəri Berik Axmetov çıxışında Qazaxıstanla Azərbaycan arasında iki tərəfli münasibətlərdən söz açıb. Heydər Əliyevin qardaşlıq münasibətinin inkişafına töhfələr bəxş etdiyini vurğulayıb. Baş konsul Ayxan Süleymanlı öz çıxışında müdrik lider Heydər Əliyevin həyat və fəaliyyətindən, o cümlədən Ulu Öndərin mükəmməl siyasətini yeni müstəvidə, dövrün tələblərinə uyğun şəkildə uğurla davam etdirən dövlətimizin başçısı İlham Əliyevin rəhbərliyi ilə Azərbaycanda görülmüş müstəsna əhəmiyyətli işlərdən, həyata keçirilən islahatlardan, bütün sahələrdə əldə olunan uğurlardan söz açıb. Digər çıxış edənlər də Heydər Əliyevi ölkəmizin və digər türk dövlətlərinin çoxəsrlik dövlətçilik tarixində unikal, dahi şəxsiyyət və müasir Azərbaycan dövlətinin qurucusu, dünyanın tanınmış siyasətçilərindən biri olduğunu qeyd ediblər və Azərbaycanın əldə etdiyi nailiyyətlərin bununla bağlı olduğunu vurğulayıblar.